Bu arada ekoloji mühit üçün tullantıların idarə edilməsi ilə bağlı strateji sənəd hazırlanır. İcrası əvvəlcə Abşeronda, sonra isə mərhələli şəkildə digər yerlərdə həyata keçiriləcək. Qeyri-hökumət təşkilatlarına Dövlət Təhsili Agentliyinin təşkilatçılığı ilə tullantılar haqqında qanunun icrasına dair ictimai müzakirələr zamanı bu barədə məlumat verildi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdürü Mehman Nəbiyev işğaldan azad ərazilərdə ərazilərlə bağlı sosial şəbəkələrdə yayılan məlumatlara da aydınlıq gətirib bildirib ki, həmin yerlərdə bərpa və quruculuq işləri aparılır və bu da tullantılarla bağlı müəyyən problemlər yaradır.